Küləklər buludları dölləndirir. Biz küləkləri dölləndirici, yəni buludlarda su əmələ gətirən, bitkiləri tozlandıran bir vasitə kimi göndərdik. Göydən yağmur yağdırıb, onu sizə içirtdik. Belə olmasaydı, siz onu yığıb saxlaya bilməzdiniz. Hicr surəsi 22-ci ayə. Burada istifadə olunmuş ərəb sözü ləvaqih, ləqih sözünün cəm formasıdır və ləqahə sözündən əmələ gəlmişdir və aşılamaq, döllənmək, mayalandırmaq mənalarını verir. Bu ayədə isə dölləndirmək o deməkdir ki, küləklər buludları bir yerə cəm edir və sıxlığı artırır. Nəticə itibarilə şimşək çaxması və yağış əmələ gəlir. Buna oxşar bir izah Quran-ı Kərimdə digər ayədə də öz əksini tapır. Buludları hərəkətə gətirən küləkləri göndərib, onları göy üzündə istədiyi kimi yayan və topa-topa edən Allahdır. Sən onlardan yağış töküldüyünü görürsən. Allah onu qullarından istədiyi kimsələrə endirən kimi onlar sevinərlər. Rum surəsi 48-ci ayə. Beləcə, Qurandakı izah tamamilə dəqiqdir və hidrologiyadakı modern məlumatlarla tamamilə uyğun gəlir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.